Yəqin ki, heç bir uşaq valideynsiz qalıb sığınacaqda böyümək istəməz. Amma tali elə gətirir ki, bəzilərinin həyatı bu məkanla kəsişir və bəzən illərlə orada valideyn yolu gözləyirlər. Lakin uşaqların himayəyə götürülməsi prosesinin elektronlaşdırılması ilə iş xeyli asanlaşdırılıb. Odur ki, valideyn olmaq istəyənlər üçün əməkdaşımız Xəyalə Əzizli ətraflı danışacaq. 8 ildir buradayım. Bura gəlməyimin səbəbi mamam yoxdur. Atam da bir gözündən əlildi. Mənim atam ölüb, anam da imtina eləyib. Altı ildir. Birinin 12, o birinin 13 yaşı var. Fərqli ailələrdən çıxsalar da, tali onların yolunu bu sığınacaqda birləşdirib. Onlara artıq doğma olan divarların ailənləri, yaqutları, yaxud Orxanları, nicatları çoxdur. Amma bu uşaqların hamısının bir ümidi var. Ailə mühitində, valideyn qayğısı əhatəsində böyümək. Bura daxil olan uşaqlar əksərən mənəviyyat sarıdan zəif olan valideynlərin uşaqlarıdır, narkotik istifadəçisi olan valideynlərin uşaqlarıdır, həbsxanada olan uşaqların, ailələrin uşaqlarıdır və konfliktdə yaşayan ailələrin uşaqlarıdır. Və çox uşaqlar var ki, onların sığınacaqlara daxil olması onların xoşbəxtliyidir. Yəni, xoşbəxtliyə bir addımdır, belə deyək. Çünki o uşaqları, o hansı ki ailədir, konfliktli ailə, nə qədər hadisələr eşdirir, fəlakə, təhlükə gözləyə bilər. Əvvəllər sığınacaqlardakı uşaqların sonrakı taleyinə cavabdehlik daha çox müəssisə rəhbərliyinin boynuna düşürdüsə, indi proses xeyli asanlaşıb. Belə ki, sığınacağa daxil olan kimi uşaq barədə məlumat dərhal himayədar ailə və övladlığa götürmə alt sisteminə yerləşdirilir. Bu məlumata Sosial Xidmətlər Agentliyi dərhal reaksiya verir və hər uşağa fərdi münasibət göstərilir. Övladlığa götürmə sahəsində bu günə kimi 526 uşaq övladlığa verilib ki, onlardan da 265-i oğlan, 261-i isə qız uşağı olmuşdur. Uşağın övladlığa götürülməsi üçün müraciət edən şəxslər aldıqları notarial ərizə əsasında valideyn himayəsindən məhrum olmuş uşaqlar himayədar ailə və övladlığa götürmə alt sisteminə müraciət etməklə və orada müəyyən olunmuş tibbi arayışını yerləşdirməklə müraciət edə bilər. Bu günə kimi 1322 müraciət daxil olub ki, onlardan da 47-si hazırda 2024-cü ilə aid olan müraciətlərdir. Prosesin elektronlaşdırılması son illər valideyn yaxud himayədar olmaq istəyənlərin sayına müsbət mənada təsir göstərib. Dövlət də belə istəyi olan insanlara maddi və mənəvi dəstəyini əsirgəmir. 2022-ci ilin noyabrından artıq valideyn himayəsindən məhrum olmuş uşaqlara görə 25 himayədar ailə müraciət edib. Onlardan 9-u artıq istəyinə çatıb. Övladlığa götürülmüş 0-18 yaş aralığında olan 18 yaşına qədər 50 müəyyən edilmiş uşaqlara 600 manat miqdarında müavinət verilir. Həmçinin övladlığa götürülmüş sağlam 3-18 yaş aralığı uşaqlara isə 200 manat miqdarında müavinət verilir ki, bu da övladlığa yuxarı yaş kateqoriyasında olan uşaqların övladlığa götürülməsinin stimullaşdırılması üçün nəzərdə tutulmuşdur. Həmçinin himayədar ailə yerləşdirilmə zamanı da uşaqların yaş kateqoriyasına uyğun olaraq 395, 415, 435 manat miqdarında yaş kateqoriyalarına uyğun olaraq müavinətlər nəzərdə tutulmuşdur. Ekspertlər isə Azərbaycanda övladlığa və himayəyə götürmə prosesini uzun vədəli proses sayır. Düşünürlər ki, bəzən valideyn olmaq istəyən şəxslərin bu prosesin içinə girmək istəməməyinin səbəbi budur. İşləyən adamın bu təlimlərə cəlb olunması, 30 günlük təlim var, orada cəlb olunması, təlimlərdən sonra sual-cavablarda, görüşlərdə iştirak etməsi və bu yorucu prosesdən keçə bilmirlər. Özə burada təkcə ata, ana, ikisi də təlimə cəlb olunmur, ikisi də təlimə cəlb olunur. Yəni, burada tək tərəfli olmadığına görə bunların ikisinin bir yerdə vaxt tapması filan bu çox uzun bir prosedurdur. Subay şəxslərin də övladlığa uşaq götürməsi mümkündür. Onlar üçün minimal yaş həddi 30-dur. Eyni istəklə müraciət edən gənc ailələrin isə minimum yaşı 25-dən aşağı olmamalıdır. Övladlığa götürənlə götürülən şəxs arasında minimum 18 yaş fərq olması nəzərə alınır. Həmçinin müraciət edən şəxsin əldə etdiyi gəlirin ehtiyac meyarının az olmaması vacibdir. Xəyalə Əziz, Sərxan Daşdəmirov, İTV Xəbər.